Bas, bas. Salam aleyküm. Necəsiz, əziz hörmətli tamaşaçılar? Hamı bilirəm ki, efir qarşısında hamısı oturub mənə baxır. Bu günləri Teletoym verişində. Siz suallarınızı verəcəksiniz. Bir dəqiqə gözlə. Nə oldu? Reki basmamışam, hiç çəkmirdim. Daşa tanıysan da bu adam maciyi xarab edib seni. Tazan gəlim. Gelip basanda gələrsən. Basın. Nəyi? Reki. Gözlə basıram. Salam aleyküm. Matır demədim axı. Kerim dəsən laf qocalmışsan. Taza gəlim. Matır deyirəm gəl. Tez basa biraz. Matır. Hər birinizi xoş gördük əziz, hörmətli televizyon tamaşaçıları. Bu günləri biz yenidən sizinlə Teletoym verişində görüşürük. Siz bizə zəng vuracaqsınız. Qaşan bizim pədarkalarımız var burada. Sponsorlarımızın təqdim elədik. Dəftərdir, ruçkadır, pozandır, qaşan xakkeşdir. Sonra burada paltaryan maşındır. Sonra ütüdür. Əgər suallarımıza düzgün cavab versəz, siz bu hədiyələri qazanacaqsınız. Buradakı xanalar ki var? Bu xanalar hani? Bak xananı, hara koydunuz xananı? Dekara düşük. Bu xananı koyun sonra məcid veriş yapar da. Bak git. Gördüğünüz bu xanaların altında dalında suallar var. Onu tapsanız sualı vereceğim. A. Birinci zəngimiz var. Böyük məmuliyyətlə Alo. Alo, salam aleyküm. Eşidirəm sizi. Necəsiz? Çox sağ ol. Özünüzü təqdim edin. Mən İlyasar kəndinə zəng vururam. Sizə həmişə baxıram. Çox sağ olun. Hansı xana nə açım? Ortadakı. Hansı? Ortadakı. Ortadakı nədir? Rəqəmi deyilən də. O qıraqdakı. Saymayı bilmirsən. Ha? Üçüncü. Bəlkə fikirləşərsən. Yox, ikinci. 100%. Üçüncü də musiqi xarab eləmə. Rast. Bir də mənə qulaq as, ha? Gidən ha? Ha. Sənin 100% dəqiq fikrindir bu. Ha, aç da aç. Yaxşı. Bakirəm ha. Ha, aç da. Aşıram. İyi, bankrot. Təşviblər ölkəyi ödə bilmədiniz. Gələn avazayı vurarsınız. Yaxşı, həcə həndəm olayı buradan. Hop başda kinəsə. Verilişimiz əlbəttə ki davam edir. Verilişimiz davam edir. Yenə də Kazım əmi deyir ki, yenə də bizim zəngimiz var. Mən yenə də böyük məmuliyyətlə qaydib nə deyirəm? Deyirəm ki, alo! Alo, salam aleyküm. Salam aleyküm. Özünü təqdim edin. Necəsiz? Mənim adım Nazinədir. Mən bu cənub zonasında qonağam. İnandırım ki, sizi veriş nə qədər gözəl olsa da, siz ondan da gözəlsiniz. Mən? Niyə ki? Sizə gözəl duruşuzlarınız var. Danışıqız o qədər adamı ləzzət edir ki. Azər elə danışıq adamı yatmağı gəlir. Adamın bütün etiraz sistemlərini oyadırsan sən. Əməli danışırsan, mən hansı xaranı açayım? Mənə xana lazım deyir, mənə sən lazımsan. Bəs də, hansı xaranı açayım? Dedim, mənə sən lazımsan. Bəs də, hansı xaranı açayım? Bəs də, evini cəmat baxır, yaxşı deyil.
Hangi kanal açın? Mənə sən lazım. Sen de dersin bana sen lazımsan, sana ben lazımam. Sen temiz rofeter romansan ne sen? Ben boşum çıkayım. Hangi kanal açın? Yok ki. Nömrəni qoyarsan ben bu verişten sonra sana zəng vuram, dəqiqləşdirəm, gün nə istəyirsən sana. Bak ki. Beləncine zənglərimiz de olur. Yani o böyle daşaltı tamaşaçılar da olur ki, zəng qəribə suallar verirlər. Alo. Alo. Necəsən? Yaxşıyam, təqdim edin də sizi. Bir tane Raşid'i çağır da. Raşid kimdir? Abi nömrəni yığanda baxın da ora zəng vursan sana. Ha, kışkırma la. Gelip yortaram ha seni. Ya ki ben denedim sana. Ben veriş yaparım da burada telefon veriyor. Kanalı açıram. Sual çıkır, sualı veririm. Sen gelip burada padarka udursan. Aç televizyonu bak. Ha, gördüm seni. Bana bak. O günleri birini tuttum, diredim divara. Çağırdım bıçağı, yırttım onu. Pulini aldım. Sen pulin var. Benim. Burada pul ne gelir? Ayda 15 euro maaş alalım. Deli edeceksin sen. Yok Allah, benim pulum zaten yok ki. Bro. Sen bir elə. Bu kanallardan birini aç. Ben sana sual vereyim. Sualı düzgün cevaplandırsın. Ben de sana burada padarka vereyim. O parada. Öyle püldü de. Yaxşı 5. kanalı aç. Dəqiq fikrindir. Aç 5'i. Yaxşı, açıram. Bana bak. Ha. Eğer bankrot çıksa seni yortaram. Ama ne diyeyim, birden bankura çıktım, ben ne cevap diyeyim bunlara. Sen belki fikrini değişesen. 5. kanalı aç. Deyirəm belki fikrini değişesen. Deyirəm 5. kanal. Öldürmək istəyirsən məni, deyirəm 5. kanalı yap. İstəmir. Başka kananı bəlkə açasan. Ha 5'i aç. 5 işləmir. 4, 6 yok dardı. İşləmir 5. kana, açılmır. Ha yaxşı onda. 6'nı aç. Cucu. Sual. Ben sana bir sual vereceğim. Sen o sualın düzgün cevap versin. Bu padarkanın paltaryan maşını aparacaksın. Eğer suala düzgün cevap vermezsin. Ben seni gelip orada yortacağım. Ne ki ya, ben ne demeyeceğim ya? Rusiyanın poytaxtı haradır? Moskva, Ankara, Bakü, Kiev. Ha tüpü onu kim bilmir ki? Ha Bakili de. Hocam ya cemaat hamsi gibi bir şey ha. Düzgün cevaptır. Düzgün cevaptı. Bütün dünyanın poytaxtı Bakü'dür. Sen bu poltaryan maşını havadaki apardın. Seni tebrik ederim. Yoksa bu biraz burada çoktan bir uduşa koyulup udulmamıştı. Bunun içinde bir iki defa paltarda kaynadılar. Bir iki tane belensine qıraqlarında belə nəysə belə lakalar zadlar var. Onları silərsən, uğurlar can sağlığı ilə işlədərsən, sana qurbandır. Öpürəm səni. Gülme la. Gelip seni yorta. Öpürəm səni, öpürəm. Həmişə sən zəng vur, həmişə səni görüb gözləyirəm. Hop başlarsa. Çok tardı. Şükür sana, ay Allah. O çəkən də mənim yerimdir. Sağ olun, gələn görüşlərəcən. İnşallah gələn teletoyumda görüşərik. Zəng vurun, suallarınıza cevap verin.